deputat seçilenden seçilene gelirler ki bize ses verin, biz deputat olmak istiyoruz, sizin şəraitinizi yaxşılarsanız o. Ama bu 42 ildə biz heç nə görməmişik. Bakı şəhəri Nərmanov rayon Fətəli Xan Xoyski 140 küçəsində yerləşən Nərmanov rayon icra hakimiyyətinin nəzdində olan Bakı İşin Zavodu yataqxanası sakinləri baxımsızlıqdan və əlverişsiz şəraitdən şikayətlənirlər. Binanın sakinləri Nərmanov rayon icra hakimiyyətinə müraciət etdiklərini, amma müraciətlərinə baxılmadıqlarını, yalnız Milli Məclisə deputat seçkiləri zamanı namizədlərin vədlər verib, seçki bitdikdən sonra isə görsəmədiklərini də vurğuladılar. Ölkə başçısı və aidiyyatı qurumlardan bu məsələyə baxılmasını xahiş etdilər. 83-cü ildən Şin Zavodunda işləmişəm. Orada da xəstələnib ikinci qrup 50-yəm. Hər halda bu 140-da yaşayıram. 3 nəvəmlə, yəni bir otağın içindəyik. Bir otaq deməyim, qoydum 2 otağın içindəyik. Nəvələrim buradan gəlin gedir. Nəvəm evlənməlidir. Hələ ki buradayıq. Çətin deyil vəziyyət? Çox çətindir. Çox çətindir. Yəni evlərə girsəniz özünüz görərsiz. Yəni hey nəmişlikdən durmaq olmur. Xəstəliyə düşmüşük hamımız. Ofşi hamımız. Bəs kollektiv adından müraciət eləmişsinizmi burada yaşayanlara? Eləmişik. 20 ildir müraciət edirik hər yerə. Prezidentə qədər məktublar yazılıb. Mehriban Əliyevə məktublar yazılıb, amma bizi heç kim nəzərə almır, heç kim də saymır. Vəziyyət budur. Bax, bu xəstəlik icra başçısını görmür, bizi də qəbul eləmir. Gəlsin bura deyə. Məktubları heç qəbul eləyən varmı ki? Məktub yazmışsınız? Bəli, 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 bəli. O pişik iki dənə bina məktub yazıblar. Tələbimiz budur ki, şərait yaratsınlar bizə. Can qoymuşuq, 35 il, 40 il Şin Zavodunda can qoymuşuq. Özümüz haramı çıxmışıq, heç məsə evladlarımız bir gün görsün. Qapını açıb, mənim nəvəmin, gəlinimin, bir gəlinimin yaşadığı otağı görsək, o boydana qız, gəlin gedən qızla, o boydan oğlanlar bir otağın içində, cavan ailə. Gəlsin, görsün de, gəlsin prezidentimiz adam göndərsin, nəzərə alsın bu milləti. Çox təhlükədir. Bu uşaqları bir otağın içində yığa bilər kimsə. Baba, məktəb də bağlanır. Məktəb də bağlanır. Bəs bir şey soruşum. Buyurun. Gəlib dizifeksiya işləri görürlər mi? Bir dəfə elədilər, elədilər. İki dəfə yoxsa bir dəfə? Bir dəfə eləyiblər. Bura başdan ayağa dizinfeksiya yox, virustur. Kanalizasiya suları gördüyümüz kimi hamuma damır. Hamısı bax 4-dən 3-ə, 3-dən 2-yə, 3-dən belə, yəni ki belə gedirik də, ayıb da olsa, yəni içəri girəndə. Bəli, bəli, bəli. Mən bu binada 41 ildir, 42 ildir yaşayıram. 42 ildir yaşayıram. 41 yaşında oğlum var, 35 yaşında qızım var. Ailəlidirlər. 2 nəvəm var. Nəvələrim, oğlum, mənim bir şəraitsiz bir otaqda yaşayıram. Yəni ki, çox çətindir vəziyyət. Son 20 ildir. 20 ildir bu vəziyyətdədir. Heç kim maraqlanmır. Ancaq deputat seçiləndən seçilənə gəlirlər ki, bizə səs verin. Biz deputat olmaq istəyirik. Sizin şəraitinizi yaxşılarsanız o. Amma bu 42 ildə biz heç nə görməmişik. İndi Nərmanov rayon İcra hakimiyyətinin nəzdindədir bu bina, yəni ki, heç kim maraqlanmır. Heç icra hakimi bəlkə də bizim binanı tanımır, harada yerləşir. Yəni ki, burada heç kim bizimlə maraqlanmır. Burada haradasa 45 ailə yaşır. Hamısının nəvəsi var, bəzi adam var ki, nəticəsi də var. Yəni ki, çox çətin vəziyyətdir. Bizə də şərait yaratsınlar. Gedib elə binaları sökürlər ki, lazımsız binadır. Amma bu cür avarini binadır. Gəldilər bir-iki dəfə şəkilin zadını çəkdilər. Yoxlama gəldi. Amma heç bir məhəl qoyan yoxdur. Tələbimiz budur ki, gəlsinlər bizə də şərait yaratsınlar. Ev versinlər, nə bilim, köçülsünlər təzə mənzillərə. Camat, adam var, 100 yerdə mənzili var, amma bizim nə pulumuz var, nə iş yerimiz var, nə şəraitimiz var, heç bir şeyimiz yox. Baxın da, çəkin. Nə tərisiz, hansı şəraitdə yaşayırıq. Budur. Bizim istədiyimiz budur. Biz nə istəyirik? Biz nə təxribat törədirik, nə bir şey. Biz ancaq özümüzü, haqqımızı tələb edirik. Biz də zavodda, bir qısımda invaliddir. Zavodda can qoymuşam. 30 il Bakı İşin Zavodunda, çətin şəraitdə işləmişəm. Yəni ki, Vredni zavodda işləmişəm. Hamımız işləmişik. Yəni ki, burada nə var ki? Hamısının bu da
uşaqlar nə gündədir. Baxın, göstərir uşaqları. Biz də istəyirik, nəvəmizdir. Biz də istəyirik, biz gün görməmişik. Çoxsa uşağımız gün görsün, nəvəmiz gün görsün. Belə olmaz axı. Hamı gəlir, deputat seçimində də düşür qapı-qapı. Qapını döyür evdə oturduğun yerdə. Mən deputat seçimində istəyirəm, sən şəraiti yaz. Deputat da ayda 5000 manat maaş alır, 5 gündən sonra da heç qəbul eləmir. Bizim köhnə deputatımız burada, Rasim Musabəyev. Heç bizi yaxına bıraxmadı, qəbul eləmədi. Bizim problemimizə görə. Bizə nə deputat lazımdır, nə? Cəmatı saymırlar, xalqın adına çıxıb televizyonda danışırlar ki, biz xalqı belə istəyirik, belə şərait yaradırız. Amma hamısı yalandır, farklı bir şeylərdir.